Baş narkotiklərlə mübarizə idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən tədbir zamanı əvvəllər məhkum olunmuş Elvin Səlimbəyli saxlanılıb. Onun üzərinə baxış zamanı 100 qram yaşadığı mənzildən psixotrop maddə olan metamfetamin, həmçinin Tiryək, Pregabalin, Metadon həbləri və elektron tərəzi aşkar edilərək götürülüb. Araşdırma zamanı müəyyən edilib ki, Elvin Səlimbəyli narkotik vasitələri və həbləri Zaur Abbasov adlı şəxsdən onlayn yolla satmaq məqsədi ilə əldə edib. O, həmin şəxsin bank kartına pul yüklədikdən sonra narkotik həstələri müəyyən edilən yerdən götürüb əməliyyat tədbirlərinin davamı olaraq narkotik vasitələrin onlayn satışı ilə məşğul olan Zəhir Abbasov da saxlanlaraq baş idarəyə gətirilib. Onun üzərinə baxış zamanı müxtəlif tərkibli narkotik vasitələr, bir ədəd elektron tərəzi və narkotik vasitələrin satışı zamanı pul vəsaitlərinin köçürüldüyü 2 ədəd plastik kart əşyalar edilərək götürülüb. Zəhir Abbasov isə ifadəsində narkotik vasitələri sosial şəbəkələrdə tanış olduğu xarici ölkələrdən birinin vətəndaşlarından satmaq məqsədi ilə aldığını bildirib. Onun narkotik vasitələrin satışından əldə etdiyi pulları kart hesablarında toplayandan sonra maliyyə hesabatını həmin şəxsə göndərilmiş. Baş İdarə əməkdaşları tərəfindən keçirilən taha bir əməliyyat zamanı isə narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan əvvəllər məhkum edilmiş Zaur Əliyev də saxlanılıb. Onun üzərindən psixotrop maddə olan metamfetamin və heroin aşkar edilib. Zaur Əliyevin yaşadığı evdən isə əlavə olaraq metadon, tramadol həbləri, heroin və elektron tərəzi polislər tərəfindən götürülüb. Növbətə əməliyyat zamanı İmaməddin Məhərrəmov da tutulub. Onun üzərinə baxış zamanı heroin, yaşadığı evdən metamfetamin, marixuana və elektron tərəzi aşkar edilib. Bundan başqa baş idarəinin əməkdaşları tərəfindən 13 kq-a yaxın müxtəlif növ narkotik vasitə və psixotrop maddə, o cümlədən satışı qadağan edilmiş 4180 ədəd narkotik xassəli həblər qanunsuz dövriyyədən çıxarılıb.